Havaların isti keçməsi adətən çaylarda suyun səviyyəsini aşağı salır. Görəsən, hazırda bölgələrdə vəziyyət necədir? Çaylarda suyun azalması region sakinləri üçün hansı problemlər yaradır? Mən çayın qırağında Səmadvurğun ev altında yaşayıram. Yay aylarında bizdə çaylar quruyur, su az olur. Su ehtiyacı azalmaya da səbəb, deməli, yağışın az olmaya, quraqlığın keçməsi, bir də Mələrəsə idarası kömək eləyir, su ilə təciz eləyir əkin sahaları. Yağıntılar, yəni hava biraz sərin olanda yaxşı olur. Yəni quraqlıq keçəndə su problemi görsən ki, çətinləşir. Bundakı bu təbii bir şeydir. Yəni o da ona su melorasiyanın təşkilatı, yəni o işçiləri deyək, onun müdiriyyəti deyək, o bu haqda tədbirlər görür ki, yəni bu vəziyyətdən çıxsın. O da müvəqqəti olur. Hardasa yəni 15-20 gün ondan sonra o o da yay aylarında. Yəni payız qış aylarında görürsən ki, o ehtiyac olmur suya. O da əkinazadsa ki, təəssüflər olsun ki, yay aylarındadır. O da havanın 40-45 dərəcə, 50 dərəcə istiliyi olanda, yəni hava su buxarlanır indi. Bu su ehtiyatı Xanbulaqda olan su ehtiyatımız bəzən görürsən ki, əkinazad sahalara su varmaya çatmır. Yay aylarında su ilə əlaqəli problemlərimiz olur. Hər halda Melorasiya İdarəsi növbəli sistemlə bu kəndlərdə su problemini həyata keçirmək üçün çalışırlar. İsti havalar dağlarda qarları tez əridir. Çaylar da vaxtından qabaq suyu bolluğunu itirir. Sonra da yay vaxtı lazım olan su səviyyəsi azalır. Quraqlıq yaranır, bulaqlarımız azalır, içməli suyun səviyyəsi azalır və çətinləşir. Ona görə isti hər şey vaxtında olmalıdır. Belə vaxtsız istilər olmamalıdır. Çox isti olarsa qurban baş verir. Hələ ki, hal-hazırda elə bir istilik yoxdur. Hər gün yağış yağır. Heç bir dəyişiklik olası deyil. Əgər tam isti olarsa, bəli, qurma baş verir. Çayların təsir edir, pis. İsti olanda su azalır. Kürdəmir rayonun ərazisindən, bizim xidmətə ərazidən bir dənə Girdiman çayın keçir. O da ki, yay aylarında düzdür, suyun səviyyəsi orada həddən artıq aşağı düşür. Amma ondan bir suvarma mənbəyi kimi istifadə olunmur deyənə, onun məsələn, suyun azlığı deyək ki, əkinçilər arasında elə bir narahat olur. Yəni, istisna hallar olar ki, nəsə bir qəza baş verərsə, bu kanalda suyun azalması ya kəsilməsi olar. O da ki, son illərdə mənə rast gəlməyib belə bir hal. Böyük Kür çayı bizim ərazidən keçir. Əlbəttə, çaylarında suyun azalması təsir suvarma idarəsinə təsir edir. Çaylardan suyun götürmə mənbəyindən su aşağı olduğuna görə nasoslarda çətinlik olur. Onunla da bağlı bizə də onun çətinlikləri əlbəttə ki, biz də onunla rastlaşırıq. Nasosların götürmə qabiliyyəti biraz gecikir, azalır. Ayrıdan nasoslara turbalar artırmağına biraz səngimələr verir iş arasında. Kür çayında düşmələr olur. Düşmələr olduğuna görə də ona görə də bajlar qurulur ondan ötürü. Bütün bunlara baxmayaraq yenə suvarma ilə heç bir problem yoxdur. Adətən valideynlər uşaqların təhlükəsizliyi üçün daim onlara nəzarət etməyə çalışır. Buna baxmayaraq, valideyn heç də həmişə övladını qoruya bilmir. Görəsən, region sakinləri az yaşlılara təhlükəsizlik qaydalarını başa salır? Uşağım 4 nömrəli məktəbdə oxuyur. Maşın aparıb gətirir, ona da ev nömrəsini, əl telefon nömrəsini də vermişəm ki, yəni tez çıxanda zəng vur ki, çıxmışam, şofer mənə gəlib götürsün. Başqa şofer tanış adam olanda götür, uşaq özü qayıl olmur, getmir onunla, deyir ki, xeyr, mənim özü. Məktəbə gedir. Məktəbə birinci biz aparardık, gedərdik, onu aparıb gətirərdim. İndi isə özü gedir, gəlirlər. 4 nəvə, bəli, tanıyır. Bunları telefon nömrələri onlara göstərir ki, evə məsələn necə zəng eləyərsiniz, necə bizlə danışarsınız. İndi hal-hazırda onları gətirmişəm parka, istəyirəm bu park yollarını ona göstərim. Tanımayan adamla yaxın durmaq olmaz, uşaqlara tapışırmışıq. Şükür Allah'a, indiki uşaqlar da yaxşıdırlar, pis deyil, uşaqların zeyni də yaxşıdır. Yolları başa salırıq, küçələri başa salırıq ki, bu yolla qayıdarlar. Burada hansı bina yerləşir, məktəbmi, yolmu, yer nəsə. Bu uşağı başa salırıq ki, bu yoldan keçəndə bu bina olacaq.
və yaxud bir nəsə bir işarə göstərirəm ki, yəni ki, bu evə azıb düzgün gəlib çıxsınlar evə, azmasınlar. Valideynlərə tövsiyəm budur ki, uşaqları hər gün hər nəyi başa salsınlar. Yəni yolda, küçədə bir hadisə olanda ya bir yolun çaşanda ya deyəndə uşağa bir işarə göstərsinlər ki, bu binanın yanından keçəndə, burdan bu döngədən dönəndə bizim evimiz gələcək. Məsələn, mən nənə çox məşğul olam uşaqlarla. İndi anası işləyirsə də, atası işləyirsə də, mən çox məşğul oluram, başa salıram onları. Daha sağa dönürük, sola dönürük, onları da həmişə başa salıram. Maşın yoludursa, ev nömrəsin, telefon nömrələri mən başa salıram uşaqlara. Biz gərək uşaqları düzgün tərbiyə eləyək. Uşaqlar yollarını azmamaq üçün ev adresini bilməlidir. Atanın, ananın adını bilməli, nənə babanın adını bilib. Kimsə azanda, soruşanda deməlidir ki, babamın adı, nənəmin adı, evimiz filan yerdədir. Bunların hamısını bilməlidir. Biz çalışırıq uşaqlarımız, evin, telefon nömrəsini, harasa getməyə. İndi uşağın birini yazdırığa yola saldıq. Küçənin necə keçmək lazımdır, marşuda necə minmək lazımdır. İndi yola başa saldım, mindirdim yola saldım. Uşağa başa salan ki, kim sənə soruşsa, deyinə ki, məsələn ki, adım budur, atan familiyası budur. Harada olsa, məsələn ki, deyir ki, məsələn, o yerdə bilir də, uşaq da yerini bilir harada olur. Baxçada müəllimənin adı nədir, deyir uşaq. O qədər çox bilirlər ki, telefon nömrələri yadda qalır. Gəlib tapa bilirlər. Uşaq ikinci sinifdə oxuyur, ünvanı da tanıyır, ad familiyada, ata adın bilir, qeyd eləmiş o. Öz cib telefonunun nömrəsini də bilir. Valideynlərə tövsiyə edərdim ki, ən azından öyrətsinlər uşaqlara ki, yəni şəhər yerlərində daha onunla ciddi məşğul olmaq lazım ki, uşaq azanda, yerin hadisə bilməyəndə ona məlumat verə bilsin, hardansa kimsə təfəssüs olmasın. Məncə uşaq əvvəlcə ev telefonunu bilməlidir, ədə atasının, anasının telefonunu yadında saxlamalıdır. Mən özümdə evladım var, birinci sinifə gedir. Hərdəsi 6 yaşından bilir. Məktəbə gedir, yoldur. Mən də özüm tək bıraxmıram. Gönlüm maşınla. Sorğuya görə sakinlər düşünür ki, uşaqlara ev ünvanını, telefon nömrələrini, həmçinin polis, təcili yardım, yanğından mühafizə xidmətləri ilə də əlaqə saxlamağı öyrətmək lazımdır. Çaylarda suyun azalması isə daha çox əkin sahələrinə mənfi təsir göstərir.